Ukrayna Silahlı Qüvvələrinin 503-cü Ayrı Dəniz Piyadaları Batalyonu işğalçı Rus ordusu əsgərlərinin işğal altında olan qəsəbələrin birində toplaşdığı evləri hədəfə alıb. Rus əsgərlərinin yerini drone vasitəsilə müəyyən edən Ukraynalı döyüşçülər həmin yerlərə dəqiq artilleriya zərbəsi indirib. Nəticədə işğalçı ordunun onlarla hərbiçisi məhv edilib. Telegram kanallarında yayılan həmin görüntüləri təqdim edirik.